Xırdalan şəhərinin mərkəzində 28-ci məhəllə deyilən ərazidə Leningrad layihəli 2 otaqdan 3 otağa düzəlmə mənzil təqdim edirəm sizlərə, dəyərli izləyicilərim. Mənzilimiz əla təmirlidir. Təmirdən sonra yaşayış olmayıb. Təbii ki, kubçalıdır. Leningrad layihəsi qanuni 2 otaqdan 3 otağa çevrilmə. Mənzilin əsas giriş qapısı burada yerləşir. Bu şəkildə dəhlizimiz var. Burada mətbəximizdir. Sanuzel qovşaqları ayrı-ayrılıqdadır. Sanitar qovşaq, hamam otağı tam olaraq aksesuarlarla təchiz olunub. 28-ci məhəllə bildiyimiz kimi bütün yaşayış obyektlərin, məktəblərə, bağçalara tam olaraq yaxın bir ərazi hesab olunur. Mənzilin istilik sistemi kombi sistemidir. Kombisi radiatorları hər biri quraşdırılıb. Yeni mətbəx mebeli quraşdırılıb. Bina 5 mərtəbədən ibarətdir. Mənzil yerləşir 2-ci mərtəbədə. Çox əla, səliqəli təmir olunub. Təmirdən sonra yaşayış olmayıb təbii ki. Bu hissədə yataq otağımızdır. 3 odağa elə düzəlib ki, dəyərli izləyicilərim, bütün otaqların, mətbəxin hər birinin müstəqil pəncərəsi var. Bu bizim bir yataq otağımız idi. İndi isə keçirik digər yataq otağını sizə, qonaq otağını təqdim edəcəm sizə. Qonaq otağından isə digər yataq otağına keçəcəyik. Yerləşir mənzilimizin qonaq otağı. Görürsünüz bu şəkildə. Qonaq otağından digər yataq otağına keçid və dəyərli izləyicilərimiz, eyvana qonaq otağından keçid var. Baxın, burada bir yataq otağımız yerləşir. Bu otağın da özünə məxsus, müstəqil olaraq pəncərəsi var. Xırdalan şəhərinin tam olaraq mərkəzi 28-ci məhəllə dediyimiz ərazidə yerləşir mənzilimiz. Buradan eyvan hissəmizə baxırıq. Bu şəkildə eyvandır. Bina həyəti genişdir. Qarşısı açıqdır. 5 mərtəbədən ibarətdir. Mənzil yerləşir 2-ci mərtəbədə. Ətraflı məlumat almaq üçün buyurub əlaqə saxlaya bilərsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Əmlakınızın qısa zaman ərzində real bazar qiymətinə satılmasında biz sizə köməklik göstərə bilərik. Kubçalıdır, kubça əldədir, ipotekaya yararlıdır. Qanuni 2 otaq Leningrad layihədən 3 otağa düzəlib və bütün otaqların müstəqil pəncərəsi var. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.